adı Celila. Yani Celila bugün çok güzel bir gündü. Mübarizəmizin şairi 3. şiirlər kitabı ilə oxucuların görüşünə gəlir. Saadet xanım azadlıq və ədalət uğrunda mübarizəni, son 30 ilin mübarizə tarixini şeirə köçürür, şeirə gətirir, nəzmə çəkir. O, şeiriyyatında çox səmimidir. Biz bilirik ki, vacib deyil ki, ədəbiyyatda şairin, yazısının şəxsiyyəti ilə yazdıqları mütləq üst üstə düşsün. Tarix çox şahiddir ki, bəzən belə hallar olmur. Amma Saadət xanım çox səmimidir. Onun yazdıqları, yaşadıqlarıdır. Özünün və öz nəslinin, dostlarının, əqidə yoldaşlarının hisslərini nəzmə çəkir. Heç bir rola girməsinə ehtiyac yoxdur. Araşdırma aparmasına ehtiyac yoxdur. Eşitdəklərini toplamağa ehtiyac yoxdur. O, yaşadıqlarını, əqidə dostları ilə birlikdə yaşadıqlarını yazır. Və oğluna xitabən, biz savaş adamlarıyıq oğlum deyərək, bütün bir nəslin əqidə insanlarının manifestini qələmə alır. O təbəqəni təsvir edir ki, o insanlar yalnız özləri üçün yaşamadılar. Yalnız öz ailələrinin xoşbəxtliyi üçün yaşamadılar. O insanlar gerçəkdən də vətən üçün, millət üçün yaşamağı seçdilər. Var dövlətdən, rahatlıqdan imtina elədilər. Və o nəsil bütün bu həyat burulğanlarından keçərək bu gündə yenə də hayqırır ki, ey sevgili azadlıq, ölünməzmi uğuruna? Bu gündə Saadət Cahangir məhz həmin o azadlığı tərənnüm edir. Mübarizəni tərənnüm edir. Saadət Cahangir bu 30 ildə yaşanan əzabları rəssam dəqiqliyi ilə, sanki rəssam fırsatı ilə poeziyaya gətirir. Amma çox maraqlıdır. Bütün ağrıları, acıları şeirləşdirsə də bədbinlik yaratmış. Yenə də oxucusuna təlqin edir ki, seçdiyimiz hədəfə yetişməyimizə çox az qalıb. Yenə də oxucusuna təlqin edir ki, bu yolda səmimi olanlar mütləq qalib gələcək və son qalaya bayrağı sancmağa çox az qalıb. Yəni, bu acıları içimizdən bir daha keçirməyə kömək edərkən öz şeiriyyəti ilə, amma həm də bu acıların altında əyilməyimizə, qatlanmağımıza imkan vermir. İnsanları öz qamətini diş tutmağa səsləyir. Saadət Cahangir bütün bu yaşadıqlarımızın şeirdəki şahididir. Özü də bunu təsvir edir. Çox təəssüf, müstəqil Azərbaycan növbəti dəfə 37-ci ildən keçir və Saadət Cahangir şeirləri həmin o Azərbaycanın növbəti 37-ci ildən necə keçdiyinə şahidlik edilir. Yəni, təkcə Saadət xanımın şeirlərini oxumaqla gələcək nəsillər bu dövrü dərk edə biləcəklər. Bizim hansı çətinliklərdən keçdiyimizi, hansı fədakarlıqlar etdiyimizi anlayacaqlar. Saadət Cahangir şeiriyyətə həm də öldü var, döndü yoxdur təsəvvürünü gətirmiş bir şairəmizdir. Öldü var, döndü yoxu bizim nəslimiz meydanda eşitmişdi. Və bir çoxları bunu bu andı qəbul etməyə hazır olmayanlar, xatırlayıram ki, hətta ələ salmağa belə cəsarət eləmişdilər bu andı. Amma sonradan mən oxudum, o vaxt bilmirdim. Öldü var, döndü yox, böyük Rəsulzadənin Bakı uğrunda mübarizədə irəli sürdüyü bir şuardır. Məhz o zaman gerçək vətənbərbərlər üçün Bakının azad olması həyat amalıdır. Öldü var, döndü yoxdur, gerçək vətənpərbərlərin həyat amalıdır. Böyük Rəsulzadənin qələmindən çıxmışdı. Bu gündə Saadət Cahangir öz əqidə yoldaşına xitabən, əgər sona ikimiz qalsaq mənə də bir güllə saxla deyərək, həmin o öldü var, döndü yoxdur təsəvvürünü şeiriyyətə daşıyır. Azərbaycan cəmiyyətini təkcə özü üçün, öz rifahı üçün, öz ailəsinin rifahı üçün, öz dostlarının rifahı üçün yaşamamağa və
böyük amallarla yaşamağa səsləyir. Və ona görə çox gözəldir Səadət Cahangirin bu şeirləri. Və mən əminəm ki, bizim hamımız üçün, idealist insanlar üçün, hətta baxışları fərqli olsa da, amma ideyalarla yaşayan insanlar üçün bu dövrdə bundan gözəl bir hədiyə ola bilməzdi. Var olun Səadət xanım. Səadət xanım həm də ona görə qiymətlidir ki, özü birbaşa yaradıcılığının qəhrəmanıdır. Biz bilirsiniz ki, bilməyənlər də bilsinlər, tələbə yoldaşı sayılırıq Səadət xanımla, başqa fakültələrdə oxusaq da, o Sovet İttifaqının möhkəm vaxtlarında Gizli Tələbə Dərnəyindən bu yola çıxmış insanlarıq. 30 ildən artıqdır ki, Səadət xanım gözümün qarşısında bir addım da büdrəmədən oxucusuna təlqin elədiyi ideallara sədaqət göstərir. Baxın, müəllif üçün bu həddindən artıq böyük bir şərəfdir. Oxucusuna təqdim elədiyini, oxucusuna təlqin elədiyini şəxsən yaşamaq, şəxsən o prinsiplərə sadiq qalmaq, bütün ağrılardan, acılardan, məhrumiyyətlərdən, fədakarlıqlardan keçmək və ona görə də o çox səmimi səslənir. Həbsdə olanın da təsvirini verəndə, işkəncənin də təsvirini verəndə, haqsızlığın da təsvirini verəndə və bunların hamısına dözüb qalib gəlməyi təlqin eləyəndə o səmimidir. Çünki özü həyatda böyük imtinalara imza atmış şəxsiyyətdir. Yəni, sadəcə şeirləri ilə bizi mübarizəyə səsləmir, özünün şəxsi nümunəsi ilə insanları mübarizəyə və ideallara sədaqətli yaşamağa səsləyir. Var olun Səadət xanım, sizə daha bundan sonra da böyük yaradıcılıq uğurları arzulayıram. Böyük bir hədiyə verdiniz biz oxucularınıza. Bundan sonra da sizə uğurlar arzulayıram. Sağ olun. Bravo, bravo. Sağ olun. Teşekkür ederim.